Və sıra gəlib çatdı iqtisadiyyat xəbərlərinə. Aysel Fərziyeva artıq studiyadadır. Aysel, xoş gördük. Xoş gördük Günay. Bilirəm ki, maraqlı xəbərlər olacaq, ona görə vaxtı çox uzatmadan sözü verirəm sizə, buyurun. Təşəkkürlər Günay, maraqlı xəbərlərimiz var. Elə istədim birini xüsusilə qeyd edim. Standard & Poor's Rating agentliyi Azərbaycanın kredit reytingini yenidən dəqiqləşdirib və necə dəyərləndirib, bu barədə Economics'də məlumat alacaqsınız. Ümumiyyətlə, dünyada baş verən iqtisadi yeniliklərdən və birjalardakı son vəziyyətdən də Economics'dən öyrənəcəksiniz. O zaman söz sizdədir. İndi isə bir qədər də ətraflı. Standard & Poor's Beynəlxalq Reyting agentliyi Azərbaycanın suveren kredit reytingini stabil proqnozla təsdiqləyib. Hökumətin gözlənilən büdcə kəsrinə və borc həcminin tədricən artmasına baxmayaraq, bütövlükdə Azərbaycanın büdcə göstəriciləri yaxın 2 il ərzində yüksək olaraq qalacaq. Qurumun məlumatında belə deyilir. Hesabata əsasən ölkənin iqtisadi artımı uzun müddətli perspektivdə qaz hasilatının çoxalması ilə dəstəklənəcək. Yəni, qaz hasilatı neft hasilatındakı durğunluğu kompensasiya edəcək. Proqnozlara əsasən büdcə profisiti 2013-cü ildəki 7%-dən 2016-cı ildə 9%-ə inəcək. 2014-cü ildə ümumdaxili məhsul istehsalında qeyri-neft sektorunun payı 62%-ə çatacaq. Ekspertlər səbəbi sənaye ili çərçivəsində dövlət tərəfindən həyata keçirilən tədbirlər planı ilə izah edirlər. Bu 60% limitin iş olaraq keçməsi deməkdir. Və bu praktik olaraq neft sektorunun ümumdaxili məhsuldakı payının 38%-ə qədər azalmasına gətirib çıxılacaq. Eyni zamanda dövlət büdcəsinin gəlirlər hissəsinin formalaşmasında qeyri-neft sektorunun payı 25%-dən 35%-ə yüksələcək və buna uyğun olaraq neft sektorunun payı 75%-dən 65%-ə qədər azalacaq. Və bu təbii ki, istər ümumdaxili məhsul, istər dövlət büdcəsinin gəlirlər hissəsində qeyri-neft sektorunun payının artırılması Azərbaycanda həyata keçirilən sənayələşmə siyasəti ilə bağlıdır. Mərkəzi Bankın rəsmi valyuta ehtiyatları artıb. Bu ilin 7 ayının nəticələrinə əsasən bankın ehtiyatları 15 milyard 193 milyon manat təşkil edib. Bu göstərici ötən ilə nisbətən 1 milyard manatdan da çox və ya 7,4% artıqdır. Qeyd edək ki, 2013-cü ilin 7 ayında bu göstərici 1 milyard 186 milyon dollar artmışdı. Keçən həftə Azərbaycan nefti üçün uğurlu olmayıb. Azərlight növlü qaraqızılın bir bərelinin orta qiyməti 107 dollar 69 sent təşkil edib. Bu isə 1,35% və 1 dollar 47 sent ucuzlaşma deməkdir. Neftimizin maksimal qiyməti 107 dollar 91 sent, minimal qiyməti 104 dollar 59 sent olub. 28 iyul 1 avqust tarixlərində Novorossiysk limanı vasitəsilə nəql olunan Azərbaycan nefti isə orta hesabla 104 dollara satılıb. Brent nefti isə 83 sent eniş nümayiş etdirib. Avropa İttifaqının Rusiyaya qarşı sanksiyalarından ən çox Rusiyanın neft-qaz sahəsi zərər çəkə bilər. Qabaqcıl texnologiyaların ixracına qadağa qoyulması ölkənin yeni enerji layihələrinin həyata keçirilməsini qeyri-rentabel edəcək. Fitch Rating agentliyinin hesabatında belə deyilir və agentliyin bədbin proqnozunu elə Rusiya rəsmiləri də təsdiq edir. Sanksiyaların Rosneftə təsiri bizi bir sıra layihələrin gerçəkləşdirilməsini təxirə salmağa vadar edir. Amma düşünmürəm ki, xarici şirkətlərin bizi zəruri avadanlıqlara təmin edilməsinə qarşı qoyulan qadağa planlarımıza ciddi təsir göstərsin. Analoji texnikanı Rusiyanın özündə və Avropa İttifaqına daxil olmayan ölkələrdən də almaq olar. Sadəcə bu məsələnin həlli bir qədər vaxt apara bilər, bu da təbiidir. Portuqaliya hökuməti ölkənin ən nəhəng bankı Banco Espírito Santo'nun xilası üçün 6,6 milyard avro vəsait xərcləməyə hazırdır. Portuqaliyanın Avropa İttifaqı ilə danışıqlarından sonra bankın bölünməsi barədə razılıq əldə olunub. Şirkətlərdən birinə bütün problemli aktivləri və Santo ailəsinə yaxın olan səhmdarların hesablarının köçürülməsi qərarı alınıb. İkinci şirkətin funksiyası isə 2012-ci ildə təsis olunan Dövlət Sabitləşdirmə Fondundan əməliyyatların həyata keçirilməsindən ibarət olacaq. Həftənin ilk günü neft birjalarında dinamika müsbətdir. Amerikanın light nefti 0,2% yüksəlib, amma hələ də onun qiyməti 100 dollarlıq psixoloji həddən aşağıdır. Brent neftinin qiyməti isə 105 dollardır. Bu isə 0,12%lik bahalaşma deməkdir.
Neft bazarındakı tendensiyanı qızılla aid etmək olmaz. Sarı metal ucuzlaşmaqda davam edir. Onun bir unsiyası 1292 dollara təklif edilir. Gümüşün qiyməti isə bahalaşıb və bu metal indi 20 dollar 37 sentə təklif edilir. Platinin qiyməti 1458 dollaradır. Palladiumun və misin qiymətində azalma olsa da alüminium bahalaşıb. Amerikanın aparıcı qiymətli kağızları bugünə müsbət dinamika nümayiş etdiriblər. Avropa bazarlarında isə nəzərə çarpacaq eniş müşahidə olunur. Almaniyanın DAX-ı 2%-dən də çox ucuzlaşıb. Böyük Britaniyanın FTSE 100-ü 0,76% eniş edib. Yaponiyanın Nikkei 225 indeksi isə bugün yaşıl zonada qərarlaşıb. Dünyanın valyuta bazarındakı vəziyyət isə bir qədər fərqlidir. Avro-dollar 1,3422-yə mübadilə olunur, dollar-yen 102,67-dir, funt sterling dollar isə 1,6824-ə bərabərdir. Azərbaycan Mərkəzi Bankının bugünə olan rəsmi valyuta məzəmmələri isə belədir. Dollar 78 qəpik yarımdır, avro 1 manat 5 qəpikdir, Rusiya rublu 2,2 qəpik, Türk lirəsi isə 38 qəpiyə yaxındır. Belə, bu bizim bugünlük Ekonomiksdə çatdıracağımız sonuncu xəbər idi. Buraxılışımızı isə həmkarım Günay Yılmar qızı davam etdirəcək.